İşğaldan azad edilən ərazilərdə aparılan bərpa quruculuq işlərinin əsas tərkib hissəsi olaraq Aztelekom MMC tərəfindən Laçın şəhərində 800 evdə Gigabit Passive Optical Networks texnologiyasının tətbiq olması üçün layihə hazırlanıb, şəbəkə quraşdırılıb. Laçın şəhəri ilə yanaşı rayonun Sabux və Sus kəndləri də Gigabit Passive Optical Networks texnologiyası əsasında layihələndirilib. İşlər tamamlandıqdan sonra Sabux kəndində 250, Sus kəndində 75 ev təsərrüfatı xidmətlərdən yararlana biləcək. Qeyd edək ki, müasir texnologiyanın tətbiqi istiqamətində Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin həyata keçirdiyi Onlayn Azərbaycan layihəsi çərçivəsində ölkənin digər bölgələrində də yüksək sürətli internetin təmin edilməsi üçün müvafiq işlər planlı şəkildə davam etdirilir. Yeni Gigabit Passive Optical Networks texnologiyasının tətbiqi ilə abunəçilərə yüksək sürətli internet paketləri təklif olunur. Sözü gedən paketləri əldə edən abunəçilər tək internet xidməti deyil, internet üstəgəl telefoniya, internet üstəgəl televiziya və internet üstəgəl telefoniya, üstəgəl televiziya paketlərini əldə edə bilərlər.